Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin və Gəncə Gənclər Evinin birgə təşkilatçılığı ilə erməni terroru nəticəsində zərər dəymiş Qələbə Parkına gənclərin ziyarəti təşkil olunub. Ziyarətdə Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Həmid Nəsirov, Gəncə Gənclər Evinin direktoru Amir Qurbanov, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin Gəncə Qazax Regional Koordinatorluğunun koordinatoru Anar Əliyev, tələbə gənclər təşkilatları nümayəndələri və fəal gənclər iştirak ediblər. Qələbə Parkı ətrafında zərər dəymiş ərazini 50-dən çox gənc ziyarət edib. Qeyd edək ki, bu gördüyünüz xəritədə göstərilibdir bu raket zərbələri hara düşüb. Ümumiyyətcə, Ermənistan silahlı qüvvələri tərəfindən təkcə Gəncə şəhərinə 13 raket zərbəsi endirilmişdir. Onlardan 8-i dağıdıcı təsirli olmuşdur. Və məlumunuzdur ki, bilirsiniz ki, birinci deməli ən dağıdıcı raket zərbəsi bu gördüyünüz əraziyə düşübdür 11 oktyabrda. Ümumilikdə 26 mülki şəxs vəfat edibdir, dinç şəxs vəfat edibdir. Onlardan 6-sı uşaqdır. Hər deməli 4 uşaqdan ikisi hər iki valideyni itirib, ikisi isə bir valideyni itiribdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qeyd edək ki, Ermənistan ərazisindən Gəncənin ballistik raketlərlə atəşə tutulması nəticəsində Qələbə Parkının ətrafında yerləşən yaşayış binaları dağılıb, 5-i qadın olmaqla 10 nəfər həlak olub, 6-sı uşaq, 16-sı qadın olmaqla 35 nəfər yaralanıb. İlham Məmmədov, Murad Adlıoğlu, Səs TV, Gəncə.